Rəsmi açıqlamadan bəlli olur ki, Relax Bowling 7 ayında cəmi 972 manat vergi ödəyib. Bu o deməkdir ki, 20 obyektdə olan istirahət mərkəzində hər bir obyekt qeyd olunan müddətdə orta hesabla 48 manat 60 qəpik vergi ödənişi həyata keçirib. Axraz xəbər verir ki, bu sözləri iqtisadçı Alim Vüqar Bayramov Relax istirahət mərkəzində qeydə alınan vergidən yayma halı ilə bağlı danışarkən deyib. İqtisadçının sözlərinə görə belə aydın olur ki, Relax-dakı hər bir obyektin aylıq vergi ödənişi orta hesabla 7 manatdan az olub. Stat 14 hektar sahəsi olan istirahət mərkəzi üçün bu hər sotdan istifadədə 7 ayda cəmi 70 qəpik vergi ödənişi deməkdir. Bu, hər torpaq sotunun ayda cəmi 10 qəpik vergi ödənişi anlamına gəlir. Qiyməti kifayət qədər yüksək olan, nəinki mövsüm, hətta digər aylarda da sıxlıq müşahidə olunan bir istirahət obyektinin ayda belə gülməli rəqəmlərlə ifadə olunan vergi ödənişləri gizli iqtisadiyyatın miqyasını göstərən və əslində buna qarşı mübarizənin əhəmiyyətini bildirən faktlardandır. Aydındır ki, Relax az vergi ödəyən birinci şirkət deyil və sonuncu da olmayacaq. Vergilər Nazirliyinin bu məsələdə prinsipial mövqeyi təqdirə layiqdir. Bir mənalı şəkildə himayə olunan obyektlərdə vergi intizamının formalaşmasına ehtiyac var. Aydındır ki, qeyri neft sektorunun inkişafının davamlılığı məhz gizli iqtisadiyyətə qarşı mübarizənin hansı səviyyədə səmərəli aparılmasından və təbii ki, real sektorda himayəçiliyin aradan qalxmasından asılı olacaq. Qeyd edək ki, son dövrlər vergi yoxlamalarının ümumi sayın azalmasına əsasən Vergilər Nazirliyi relaksda vergi nəzarəti tədbirləri həyata keçirib. Nəzarət zamanı faktiki sahəsi 14 hektardan çox olan və qonaqların qalması üçün 142 nömrədən ibarət istirahət mərkəzində müxtəlif təyinatlı 20 obyektin fəaliyyət göstərməsinə baxmayaraq 2018-ci ildə cəmi 10726 manat, 2019-cu ilin ötən dövrü ərzində isə 972 manat məbləğində vergi ödənildiyi məlum olub. Bundan başqa Relax istirahət mərkəzi vahid idarəetmə sisteminə malik olmasına baxmayaraq, vergidən yayınma məqsədi ilə buradakı obyektlər ayrı-ayrı vergi ödəyicilərin adına rəsmiləşdirilib. Bir sıra obyektlər vergi orqanında çatanılmadan fəaliyyət göstərib. İş üzrə istirahət mərkəzinin təşkilatı sərəncam verici və inzibati funksiyaları yerinə yetirən vəzifəli şəxsləri Nərmanlı Mirhəmid İqbaloğlu, Nərmanlı Orxan Çingizoğlu, Əskərov Pərviz Əvəzoviç, İmanlı Famil Kəmranoğlu, Şahverdiyev Rahim Bəhlüloğlu və Abbasov Amir Nağzadəoğlu Cinayət Məcəlləsinin 3.2 vəzifə səlahiyyətlərini ağır nəticələrə səbəb olmaqla aşma və 315.2-ci hakimiyyət nümayəndələrinə həyat və sağlamlıq üçün təhlükəli olan zor tətbiq etmə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.